Nədir, ürəyim partlatmaqsın işte lan? Ürəyim partlatmaqsın məni! Qızım, böyük səhif olub. De görüm, bunları hardan alırsın? Kimdir o? Mən sizə 100% deyirəm, bu skripka çalan işidir. Bahar xanım, son 2-3 ilik hatırlamır. Cəhənnəm olursan, bir də qabağıma çıxmırsan. Eşitdin? Yox, tüpürənəm hər şey 2 dəqiqəyə sataram sizin. Hardadır bəs? Hardadır qızım? Hə? Hardadır Lale? Mən Qədirlə danışmışam. Lale oynandı yəqin deyib gəlib çatılıb.